Biz artıq anons etmişdik, Naxçıvanın dövlət qurumlarının idarələr arası elektron sənəd dövriyyəsi sisteminə inteqrasiya olunması nəzərdə tutulur. Eləcə də Muxtar Respublikada əhaliyə göstərilən internet xidmətlərinin tariflərində bu ilin martın 1-dən etibarən endirim edilib. Əvvəlki illə müqayisədə sürətdə asılı olmayaraq qiymətlərdə 25-50% aralığında azalma olub. Bundan əlavə Naxçıvanda yeni fiber optik magistral şəbəkəsi də yaradılıb. Studiyamızın qonağı Naxçıvan Muxtar Respublikasının Rabitə və Yeni Texnologiyalar Naziri Rahid Ələkbərlidir. Rahid müəllim, xoş gəlmisiniz. Sağ olun, hər vaxtınız xeyir olsun. Çox sağ olun. Rahid müəllim, biz bilirik ki, tək rabitə sahəsində yox, ümumiyyətlə Naxçıvan Muxtar Respublikasında son dövrdə həqiqətən də dirçəlmə, irəlləmə və inkişaf müşahidə olunur və ümumiyyətlə istərdim biz artıq anons etdik ki, 25-50% qiymətlərdə azalma müşahidə olunacaq. Əslində 25 və 50% aralığı kifayət qədər böyük rəqəmdir və əminəm ki, bizim Naxçıvanda yaşayan həmvətənlərimiz də çox sevinir bu xəbərə, çünki həqiqətən də günümüzün reallığı internetsiz təsəvvür etmək mümkündür. Bu sahədəki yeniliklərlə bağlı ən son məlumatları sizdən alaq. Buyurun. Çox təşəkkürlər dəvətiniz üçün. Deməli, Naxçıvan Muxtar Respublikasında Azərbaycan Prezidentinin deməli, Muxtar Respublikanın sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramı həyata keçirilir və bu dövlət proqramı çərçivəsində bizdə deməli, bir neçə layihələr həyata keçirilir. Bunlardan biri demək data mərkəzi layihəsinin tikintisi və bu layihənin təbii ki, layihələndirilməsi istiqamətində işlər aparılır. Sonra deməli, Naxçıvan Muxtar Respublikasını tam əhatə edən həm Türkiyə sərhəddindən tam deməli Zəngəzur dəhlizinə qədər olan deməli koridoru əhatə edən bir fiber optik magistral xəttləri tikilir. Hansı ki bu magistralda da deməli bizdə demək olar ki, indiyə qədər tam olan infrastrukturla alternativ bir infrastruktur yaradılır və bu da çox maraqlı bir həm tutumların daşınmasına, ondan başqa Muxtar Respublika içərisində, deməli, ərazisində, coğrafiyasında demək, həm istifadəçilərin yüksək sürətli internetlə təmin olunması, həm də alternativ birləşdirici, demək, infrastrukturun yaradılması istiqamətində çox effektiv olacaq. Dövlət proqramı çərçivəsində başqa bir layihə isə demək IP telefoniya şəbəkəsinin qurulmasıdır. Burada demək həm təhlükəsizliyin yüksəlilməsi istiqamətində, həm də demək infrastrukturun gücləndirilməsi istiqamətində işlər aparılır. Başqa bir layihəmiz isə demək bu infrastrukturun daha çox genişləndirilməsi və bütün ərazilərə tətbiq olunmasıdır. Demək, yüksək sürətli internet istiqamətində də demək, yaxşı bir layihəmiz var, xəbərimiz var. Bu isə deməli 120 mindən çox cipon, yəni 1 gigabitli tutumun evlərə və bütün istifadəçilərə çatdırılması istiqamətində olan bir layihəmizdir. Bu layihədə də həm ən yeni texnologiyaların tətbiqi həyata keçiriləcək, həm də ki, deməli, sürətin yüksəldilməsi və keyfiyyətin artırılması istiqamətində işlər aparılacaq. Təbii ki, bunlar da qiymətə təsir eləyir və deməli, sürətin kifayət qədər artırılması qiymətin deməli, yaxşı istiqamətdə endirilməsinə və keyfiyyətin yüksəldilməsinə böyük təsir göstərəcək. Siz həqiqətən də maraqlı mövzulara və maraqlı məqamlara toxundunuz. Mən müşahidələrimiz ona əsas verir ki, həqiqətən kifayət qədər işlər görüləcək. Yəni, bu əslində təsdiqlənmiş plan üzrə danışdınız və təbii ki, yəqin ki, bu proseslər Bakıdakı Rabitə Nazirliyindən əlaqəli şəkildə həyata keçiriləcək. Əlbəttə ki, bu layihələrin hər birində, deməli, bu birgə icradı, yəni müştərək icradı Azərbaycan Respublikası Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və deməli, Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti, o cümlədən birbaşa icraçısı da Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyidir, yəni bizim nazirliyimiz həyata keçirir. Demək, başqa bir məsələni də qeyd etmək istəyərdim, rəqəmsallaşma istiqamətində. Yəni, həm ölkə üzrə, həm də deməli, Naxçıvan Muxtar Respublikası üzrə demək olar ki, bütün təşkilatların fəaliyyətində rəqəmsallaşma istiqamətində işlər aparılır. Hansı ki, rəqəmsal portfelin genişləndirilməsi və belə deyək, gücləndirilməsi istiqamətində işlər aparılır. Bu da demək, Cənab Prezidentin deməli, sərəncamı ilə həyata keçirilən sosial-iqtisadi inkişaf layihəsinin 2023-2027-ci illəri həyata edir tərkib hissəsidir. Və
Və bir də o məqama toxunmağınızı istərdim ki, əslində rabitə və yeni texnologiyalar sahəsi kifayət qədər geniş sahədir və Muxtar Respublikada yerli kadrların potensialı üçün hansı işlər görülür və bu sahəyə nə qədər maraq var? Məsəl üçün Bakıda və regionlarda məndə olan məlumatlara əsasən belə deyək, şagirdlərin, tələbələrin daha çox istiqamət götürdüyü sahədir. Çünki yeni texnologiyalarda hər kəsin marağına səbəb olur. Naxçıvan Muxtar Respublikasında bu proses nə yerdədir? Bəli, bu əslində ümumdünya bir problemidir. Yəni, informasiya kommunikasiya texnologiyaları kifayət qədər yeni sahə olduğu üçün bu sahədə mütəxəssislərin yeni, belə deyək, texnologiyalar mənimsəməsi üçün mən qədər vaxt tələb olunur. Bu istiqamətdə Naxçıvan Muxtar Respublikasında bizim tədris mərkəzi fəaliyyət göstərir. Bizim o tədris mərkəzinin yeni kurikulumların formalaşması, yeni texnologiyaların, həm sistem mühəndisliyi, şəbəkə mühəndisliyi, digər tərəfdən deməli yüksək sürətli internetin çatdırılması üçün texniki heyətin gücləndirilməsi istiqamətində işlər aparırıq. Ondan başqa deməli həm Azərbaycan, deməli Azərbaycanda fəaliyyət göstərən, Azərbaycan digər sahələrində də fəaliyyət göstərən deməli, tədris mərkəzləri ilə də kollaborativ əməkdaşlıq istiqamətində işlər aparılır. Mən indi burada müşahidə edirəm, Nazirliyin tabeliyindəki qurumlar Muxtar Respublikanın telekommunikasiya şəbəkəsində yeni fiber optik magistral şəbəkənin layihəsi hazırlanır, pasiv optik şəbəkə avadanlıqlarının satın alması, data mərkəzinin texniki infrastrukturunun yaradılması. Bax, bu proseslərə də diqqət çəkməyinizi istərdim və eyni zamanda gələcəkdə nəzərdə tutulan, yəni bu hazırda mövcud olan bu sahədəki verilən qərarlarda yeni qərarlar nədən ibarət olacaq və planlar nədən ibarətdir? Buyurun. Deməli, sadaladığınız əslində bizim tenderlərimizdə, hansı ki, biz elə fürsətdən istifadə edib tenderdə iştirak etmək üçün həm özəl sektorun əməkdaşlarını, özəl sektoru dəvət edərdim. Deməli, bu tenderlər sadaladığınız kimi müxtəlif sahələrə əhatə eləyir, amma təbii ki, bunlar ilkin etapdır. Yəni, ilkin etapda biz infrastrukturun qurulması, data mərkəzinin layihələndirilməsi, həmçinin data mərkəzinin ilkin avadanlıqlarının satın olması istiqamətində tenderlər eləmişik və bu tenderlərdə təbii ki 2024-cü il əslində bizim üçün quruculuq ilə olacaq. Çünki bu tenderlərdə satın almış avadanlıqların, layihələrin icrası istiqamətində çoxlu işlər görüləcək və burada da deməli həm kadrların yetişdirilməsi, potensialların gücləndirilməsi, bundan başqa demək data mərkəzi yerinin özünün hazırlanması, data mərkəzinin özünün tikilməsi, infrastrukturun genişləndirilməsi istiqamətində çoxlu işlər aparılacaq. Və təbii ki, gələn il üçün də burada bir çox layihələrin qalan hissələri də 2024-cü ilə düşür. Çünki maliyyə ilinin sonu olduğuna görə, təbii ki, bu il onu çatdırmaq həbsini birdən-birə mümkün olmur. Təşəkkür edirəm, çox sağ olun və ümid edirik ki, tez bir zamanda Muxtar Respublikadakı rabitə sahəsindəki yenilikləri artıq mövcud reallıqlardan efirimiz vasitəsilə təqdim edərik. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, studiyamızın qonağı Naxçıvan Muxtar Respublikasının rabitə və yeni texnologiyalar naziri Rahid Ələkbərliydi və biz Muxtar Respublikada olan və nəzərdə tutulacaq rabitə sahəsindəki işlərlə bağlı ən son məlumatları paylaşdıq və müzakirə etdik. Bu saata və bugünə olan isə informasiyalarımız bundan ibarət idi. Sabah yenidən 9-dan 11-ə kimi studiyada olacağıq və yeni məlumatlar verməyə çalışacaq. Yenidən görüşmək ümidi ilə hələlik.